Salam Əfsanə, hazırda mənim durduğum yer silahlı qüvvələrimiz tərəfindən geri alınan Lalə İlahi Təpə, yəni əhalinin dili ilə desək, Lalə Təpə ərazisindən 5 kilometr məsafədə yerləşir. Lalə Təpə ərazisi, yəni Lalə Təpə gördüyünüz həmin yüksəklikdir və aşağıda qazılan səngərlər isə o vaxt erməni əskərləri tərəfindən qazılıb və indi silahlı qüvvələrimizin əlindədir bu ərazi və onu da qeyd edeyim ki, Əfsanə, bu əraziyə ilk dəfə ANES-in çəkiliş qrupu gəlib və bura həmin əraziyə ən yaxın məsafədir. Və buradan biz öz tamaşaçılarımıza bu ərazini təqdim edə bilirik. Bundan başqa, bugün səhər saatlarından, yəni saat 11 radələrindən biz Füzuli rayonunun Horadiz şəhərinə gəldik. Burada əhali arasında söhbət apardıq. Düzdür, dünən, yəni aprelin 5-də saat 12 radələrində əməliyyatlar dayandırılsa da, atəşkəs yenidən bərpa olunsa da, erməni silahlı qüvvələri tərəfindən yenidən atəşkəs pozulub, səhərlər ara-sıra atəş səsləri eşidilib. Düzdür, əvvəlki tək intensiv olmasa da bu atəş səsləri, amma yenidən eşidilib və silahlı qüvvələrimiz tərəfindən düşmən yenidən susturulub. Bundan başqa əhali arasında biz söhbətlər də apardıq. Onlarda həqiqətən də ruhi yüksəkliyi müşahidə olunur. Mənən hələlik Əfsanə bu qədər, amma buraxılışlarımızı izləyin, daha maraqlı xəbərlər yenidən sizə təqdim.